Xəbər verdiyimiz kimi, Azərbaycanlı iş adamı Mübariz Mənsumovun məhkəməsi başlayıb. Məhkəmədə Mübariz Mənsumova söz verilib. O deyib ki, nə FETÖ-yə bir qəpik vermişəm, nə də köpəklərinə vermərəm də. Tam əksinə, yalnız dövlətimizə yardım etmişəm. Mən bəraət istəyirəm. Bu haqda məlumatı Palmali Şirkətlər Qrupunun mətbuat katibi Fidan Quliyeva öz Facebook hesabında yazıb. Qeyd edək ki, İstanbul Baş Prokurorluğu Mübariz Mənsumovun sərbəst buraxılması üçün protest verib. Bugün hər kəs Azərbaycanlı iş adamı və xeyriyyəçinin məhkəmə zalından azadlığa buraxılacağını gözləyir. İş adamının vəkili Ersan Şen prokurorun qərarındakı üzvlük və yardım hissəsinə yenidən baxılmasını tələb edib.